Kəlbəcərdə mina partlayışı baş verib. Kanal 10 TV Qafqaz Info'ya istinadən xəbər verir ki, Kəlbəcərdə mina partlayışı zamanı 4 mülki şəxsdən əlavə 2 nəfər hərbçi də minaya düşüb. Onlardan biri şəhid olub. Şəhid olan hərbçimiz Gizir Hümbətov Zöhrab Məmməd oğludur. Baş Prokurorluq, Daxili İşlər Nazirliyi və Müdafiə Nazirliyinin yaydığı məlumata görə təxliyə ilə bağlı hadisə yerinə yollanan 4 nəfər hərbçi də minaya düşüb, onlardan 3-ü müxtəlif dərəcəli bədən xəsarətləri alıb, biri isə həlak olub. Qafqaz Info xəbər verir ki, dekabrın 14-də saat 18 radələrində Kəlbəcər rayonunun Çıraq kəndi ərazisində 8 nəfər şəxsin minaya düşməsi barədə Kəlbəcər Hərbi Prokurorluğuna məlumat daxil olub. Kanal 10 TV.